Sindo, Ryu və Pençaksilat idman növlərindən də məlumat var. Bu döyüş növləri üzrə yığma komandamızın dünya çempionatı üçün heyəti bəlli olub. Bir çox rəsmilər isə ölkəmizdə bu sahənin inkişafı üçün müəyyən addımların atılmasını zəruri hesab edirlər. Sindo, Ryu və Pençaksilat döyüş növ üzrə Azərbaycan yığma komandası dünya çempionatında mübarizə aparacaq. Yarışda ölkəmiz böyük heyətlə təmsil olunacaq. Bu barədə Gənclər və İdman Nazirliyinin Sindo, Ryu və Pençaksilat üzrə koordinatoru Oruc Məmmədəli məlumat verib. Onun sözlərinə görə bu idman növündə maliyyə imkanları geniş olsa, daha böyük nəticələr əldə oluna bilər. Problemlər oldu ki, maliyyə cəhətdən, yəni biz təqvim planında olan bəzi yarışlarda tam heyətin iştirak edə bilmirik. Bu da maliyyə ilə əlaqədardır. İndi inşallah gələcək, yəqin ki, tam heyətlə iştirak edəcək və nəticələr daha da ürək açan olacaq. Bu idman növünün inkişafı məqsədi ilə federasiyada kadr dəyişiklikləri edilib. Sindo, Ryu və Pençaksilat Federasiyasının yeni vitse-prezidenti Ramin Babayev Azərbaycanın yaxın gələcəkdə bu döyüş növünün mərkəzlərindən birinə çevriləcəyini deyib. Burada daha çox xarici dövlətlərdən gələn azərkeşlərin burada demək buranı bir mərkəz də olmasa artıq dünya səviyyəsində başqa qurumlar necə Azərbaycan dünya səviyyəsində öz sözünü deyibsə bu sahədə də idman növü sahəsində də Azərbaycan artıq necə deyim ilk beşliyə daxil olan ölkələrdən olsun. Qeyd edək ki, 2017-ci ildə Avropa çempionatına ev sahibliyi etmiş Azərbaycan yaxın gələcəkdə dünya çempionatını qəbul etməyə namizəddir.